Ermənistan silahlı qüvvələri tərəfindən qəssən Şuşa meşələrində yanğın törədilir. Ermənistanın məqsədi ekoloji terror vasitəsilə Azərbaycanın silahlı qüvvələrinin istifadə etdiyi pilotsuz uçuş vasitələrinin görüntüləri üçün maneələrin yaradılmasıdır. Bunu Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev deyib. Ermənistanın Şuşa meşələrində yanğının törədilməsi üçün qadağan olunmuş ağ fosfordan istifadə etməsi istisna deyildir. Azərbaycan Müdafiə Nazirliyi kəşfiyyat məlumatlarına əsasən, Ermənistanın böyük həcmdə fosfor tərkili yükü Xocavənd istiqamətinə gətirdiyi barədə məlumat vermişdi, deyə Hikmət Hacıyev vurğulayıb.